Allah'a vaxtınız xeyir. Biz bugün sizə sifət bölməsi ilə bağlı bəzi lazım məqamlar haqqında danışacağıq. Öncə sifətin və ismin leksik şəkilçisi var, L şəkilçisi. Bu həm isim üzəridir, həm sifət üzəridir. Bəs bu sözdə mən L-ni gördüm, nə biləcəm? Bu sifət üzəridir, ya isim üzəridir. Burada iki dənə söz yazdır. Məktəbli və yarlı. Burada Bakıda verildi. Bu ikili sözlərin hər ikisində L şəkilçisini görə bilərsiniz. Sual verirsiniz, məktəb müşahidəsini necə uşaq, Bakılı qız, hansısa qız, yarıda yemək necə yemək. Sualları da gəlir, bir növ insana elə təsir bağışlayır ki, bunun hər ikisi sifət üzəridir. Lakin bu şəkilçi həm sifət üzəridir, həm də isim üzəridir. Necə fərqlənir ki? Əgər L-ni qəbul etmiş sözün önünə ən ədətini qoya bilirəmsə, bu sifət demiş. Məsələn, söz birləşmə şəklində məktəbli oğlan yarılı yemək. Dedi ki, fərqləndirmək üçün L qəbul etmiş sözün önünə ən ədətini artıra biliriksə və L-ni sızla əvəz edə biliriksə, bu sifət üzərdən leksik şəkilçiyə geçmez. Yox, ən məktəbli olan, məktəbsiz olan. Bu olmadı ki. Demək, bu saxlayır. Ən yağlı yemək və yağsız yemək. Burada da bunun əvvəlinə ən artıra bilirəm. Burada sız qramat antonim əlavə edə bilirəmsə, demək, buradakı L nəymiş? Bizim sifət üzərdən şəkilçimiz imiş. Bura gəlir, ən məktəbli oğlan və yaxud məktəbsiz oğlan deyə bilmiriksə, bu nəymiş? Bizim isim üzərdən leksik şəkilçimiz imiş. Bu hissəsi yəni ki, ayrıdır. İndi bəzi sözlər var, onları yazılan ki, onların nitiqsizlərini unutmuyor. Elli, yerli, yad elli. Elli, yerli, yad elli. Bunlar sifətlərdir. Bu ikisi düzəltən mürəkkəb sifətdir. Həm yerli isə isimdir. Həm yerli bunlar sifətdir. Həm yerli isə isimdir. L şəkilçisi ilə bağlı biz bu qədər məlumat verə bilərik. Yəni L-nın necə isim üzərdən, yaxud sifət üzərdən olduğunu fərqləndirmək üçün dedim. L-nın əvvələ, L qəbul etmiş sözlərdən ən ədətini, yaxud L-nı öz antonimini sızla əvəz edə biliriksə, bu sifət üzərdən L edilir. Yox, bunları edə bilmirəm, saxlıq qızın isim üzərdən. Mesela Bakılı, Şəkili, Qazaxlı, Məktəbli, bunlar bilirik ki, isim üzərdən çəkilir. Çünki ən əsas nəzərə gəlmədik. Amma digər hallarda yağlı, duzlu, sözlü, bu kimi sözlərdə dəyişmək. Sifətin biz dərəcələrlə bağlı məlumat verək. Bildiyimiz kimi sifətin digər nitiqsizlərindən fərqli xüsusiyyəti var ki, bu dərəcə anlayışı bildirilir. Sifətin də 3 dərəcəsi var. Adi dərəcəsi var. Azaltma dərəcəsi var və çoxaltma dərəcəsi var. Bildiyimiz kimi sifətin dərəcələri adi, azaltma və çoxaltma. Adi dərəcə nə deməkdir? Adi dərəcə deməkdir ki, axı biz tərifdə demişdik, sifət əşyanın əlamət və keyfiyyətini bilir. Adi dərəcə o deməkdir ki, əlamət və keyfiyyət normadır. Məsələn, qırmızı. Qırmızı. Ədalətli, gözəl, yaxşı. Bunların hamısı nədir? Dadlı, duzlu, yağlı. Bunlar hamısı bizim əlamət və keyfiyyəti, normada olduğunu bildirən adi dərəcəli sifətlərimizdir. Yəni bu adi dərəcə bildiyimiz kimi əlamət və keyfiyyət normaldır. Gələk azaltma dərəcəsinə. Biz azaltma dərəcəsini
dərəcəsi əlamət və keyfiyyəti normadan az olduğunu bildirir və iki yolla yaranır. Birinci yol, yəni azaltma dərəcəsində iki yol yaranır. Birinci yol morfoloji yoldur. İkinci yol sintaktik yoldur. Məktəb qrammatikasına belədir. Sizin qalanlar akademik qrammatikada sintaktik yol, analitik yol çıxarlar. Bunlarla eyni şey. Biz məktəb qrammatikasını öyrəniriksə, bu ikisi ilə morfoloji və sintaktik yol. Morfoloji yol nədir? Biz ona qrammatik şəkilçi adının formasını dəyişir. Məsələn, ımtıl. Imtıl. Deyirik, sarımtıl. Nə oldu? Bizim azaltma dərəcəsi sifətimiz. Sonra deyirsən, şın. Qaraşın. Yalnız. Qarayalnız. Deməli, ımtıl, ımtıraq, qıraq, rəq, şın, soğuk, yalnız. Bunlar nədir? Morfoloji cəhətdən azaltma dərəcəsini yaradan sifətlərdir. Biz yenə indi sintaktik yola. Sintaktik yolda biz söz yazılığında keçmişik ki, söz birləşməsi iki yol var. Morfoloji və sintaktik yolda. Sintaktik yolda orada iki söz birləşməsindən söhbət gedir. Məsələn, bunlar hansıdır? Kəm, təhər, ala, açıq, az. Sintaktik yolla sifətin azaltma dərəcəsini yaradan ünsürlər bunlar, bu sözlər. İndi mən lövhəni silib, bunları izahını edirəm. Biz azaltma dərəcəsinin üstündən kəm, təhər, ala, açıq. Bu sözlər özədir. Bu sözlər sifətləri artırır. Məsəl üçün necə? Deyirsən ki, kəm, şirin, qırmızı təhər. Bildiyimiz kimi kəm, təhər bitişik, ala, açıq deyisinə az ayrı yazılandır. Və bu sözlər deyil, sifətlərə artırılır, azaltma dərəcəsini yaradır. Kəm, şirin, qırmızı təhər, sonra alaçik, alaçik, az, şirin, açıq, qırmızı, kəm, təhər, ala, açıq, az. Bunlar sifətlərə artırılarlar, azaltma dərəcəsi yaradır. Və biz bu ünsürləri bəzən isimlərə artırılan görə bilirik. Necə? Onda isə isimlərə artırılan zaman azaltma dərəcəsi deyil, adi dərəcəyə çevriləcək. Necə? Baxaq. Yazılır söz. Kəm, hövsələ. Kəm, fürsət. Kəm, salam. Kəm, ağıl. Bu sözləri biz kəmləri artırıq. Hövsələ isminə, fürsət isminə, salat isminə, ağıl isminə. Deməli, bu sözləri, bu ünsürləri biz sifətin yox, isimlərin üzərində görən zaman buna nə deyirik? Adi dərəcəli sifətlər. Bunlar oldu adi dərəcə. Eyni zamanda gəlirik ala sözünə. Ala, çi, bu sözlər sifətlərə qoşulur, azaltma dərəcəsi yaradır. Ala, çi, yəni. Ancaq ala-bula söz var kəliməsində. Ala-bula. Ala-bula sözü buradakı bulanın leksiz mənası olmadığına görə deyə bilər ki, müəllim, it buyruğuna buladı, o üstbaşlı buladı. Burada o bulamaqdan söhbət etmir. Burada mövcud vəziyyətdə bula məna vermir deyə bu sözü biz deyirik adi dərəcəli sifət. Adi dərəcə. Eyni zamanda mən dedim ki, açıq sifətlərə artırılanda rəklərə əsasən də
renkləri açıq qırmızı, açıq yaşıl. Renkləri artıranda bir ikisini yazan nə yaradır? Azaltma dərəcəli sifət. Amma siz burada görə bilərsiniz ki, açıq çar. Burada ismin əvvəlində gəlsə, bu artıq birinci növ təyin söz birləşməsi yaratır və açıq oldu adi dərəcəli sifətdir. Aydındır məsələ. Daha sonra isə biz baxaq, bir-iki söz var, onlar haqqında danışıq, sonra davam edir. İki söz var, açıq aşkar, açıq aydın. Bu sözlər bizim adi dərəcəli sifətimiz olabilir. Və feildən qabaq gələn zərf ola bilər. İkili, nitq sifətləri ola bilər. Və bizə əsas lazım olan bunun sifət kimi hansı dərəcədə olmaqdır? Bu da adi dərəcələr olmasıdır. Belə, adi dərəcə ilə, azaltma dərəcəsi ilə bağlı bu qədər. İndi biz çoxaltma dərəcəsinə başlayaq. Gələk çoxaltma dərəcəsinə. Çoxaltma dərəcəsinə ki olmayan. Morfoloji yolla və sintaktik. Morfoloji yolla nədir? Zat ədatının köməyi ilə, onu bəzi kitablara yazıb çalışırsan, müsbətlərin üzrə olacaqsa ədatdır. Zat ədatının köməyi və ilk hecasına M, P, R, F, C sanatları, o pırısı deyirik biz. Onlarla düzəlir, çoxma dərsi o. M pırısı deyirik hansı ki, onlara biz fonosintetik yolda deyə bilərik əslində, amma bu anlayış sizə qarşıq gələr. Onun üçün ən doğru yol nədir? Morfoloji yolda iki cürdür. Ca ədətinə və M pırısı məsələsi. Ca ədəti sifətləri düzəlməksə, bu yaradıcı bizim nəyə? Çoxma dərsi. Məsələn, zorbaca, yaxşısa, bu şəkildə. Yəni, ca sifətlərin üzərindəsə, çoxma dərəcəsi yaradacaq. Daha sonra bizim balaca söz var, balaca söz. Balaca söz isə, balaca söz. Bu adi dərəcəli sifət. Və M pırısı ki, hansı bir deyirik ki, məsələn, yazıq ki, düz. Bunu düz yazdı ki, son samitini saxlamaqla əvvələ keçirib ora M-ını əlavə edirik. M pırısından bilir. Dümdüz. Bak buradan bunu gətirib əlavə etdiğim M pırısından bilir. Dümdüz. Qıpqırmızı. Sapsarı. Və bu sözlərdə bunu düşük birinci eləyəcək və sadə sözlər sayılır. Amma iki dənə bizim söz var mövcud ədəbiyyatlarda. Bombuz və bimbiz sözü var. Bu sözlər isə adi dərəcədə. Bombuz və bimbiz. Soruşarsınız ki, bəs niyə bombuz və bimbiz adi dərəcəli sifət sayılır? Bunlar bunlar çoxaltma dərəcəli sayılır, bu adi dərəcəli. Niyə? Buradakı düz hansı qisməsidir? Bizim sifət. Və bu əlamətlər də sifətlərdə olur. Buradakı buz hansı qisməsidir? Biz, hansı bizdir bu? Ayaqqabı tikən biz olur, amma onun tərəfi ayaqqabı tikən biz olur, uzuşmuş bir şey. Və o bizdən söhbət gedir ki, bimbiz saçları var. Və buradakı biz də isimdir deyə, bu iki söz artıq bizi adi dərəcəli sifətlərimiz sayılır. Adi dərəcə. Bu bizi çoxaltma dərəcəsindən, morfoloji yolla yaranma üsulları. Və bilirik ki, büsbütün də bu bütün ədəbiyyatlarda var, büsbütün zərfdir. Yəni, bunu qeyd etməyə çox da əhəmiyyəti yoxdur. Çoxaltma dərəcəsinin sintaktik yolunu yaradında biz bayaqda burada sözlər var. Bu məsələn, ən, la, olduqca, çox və sair ədatların köməyi ilə yarana bilir. Türk sözünü
köməklə yarana bilər və düm hissəci ilə yarana bilər. Baxaq, deyirəm ki, ən savadlı müəllim. Burada savadlı sifətindən qabaq gəlib ən ədəti. Deməli, bu nədir? Bizim çoxaltma dərəcəsində olan sifət edir. Lap gözəl insan. Lap gözəl sifətindən qabaq gəlsə, artıq onu çevirəcək çoxaltma dərəcəsində. Daha sonra biz baxaq, tünd hissəsi. Tünd adətlərinə bunlar ayrı yazılır. Ayrı yazılır. Bu defislə yazılır. Düm hissəsi isə bitişik yazılır. Bunu qeyd edin. Tünd hissəci, üzr istəyirəm, tünd sözü rəng bildirən sözlərə qoşulur və defislə yazılır. Məsələn, tünd qara. Tünd qara. Tünd albalı. Bunlar nədir bizə? Rəng bildirən sözlərə qoşulur və çoxaltma dərəcəli sifətlərdir. Amma tünd xasiyyətli, tünd fikirli, tünd rəngli bunlar adətləridir. Məsələn üçün yazılır, tünd rəngli, özü də burada bitişik formada yazılır. Tünd rəngli, tünd xasiyyət, tünd rəngli, tünd xasiyyət, bu tipdə olan sözlər, tünd fikirli bu şəkildə deyilir. Bu sözlər nədir? Bizim adi dərəcəli sifətlərimizdir. Adi dərəcə. Deməli, gələk düm hissəsi. Düm hissəsi isə sözlərə bitişik yazılır. Deyirsən ki, düm ağ, düm qara. Bu dümlə yaranan sözlər sintaktiklə yaranan, amma dümdüz məsələsi var da, o mıqırısı, morfoloji yolla yaranmış. Yəni, qabağınıza çıxanda dümağda dümdüz, bilin ki, dümağdakı düm hissəcik deyil, sintaktik yolla yaranır. Amma dümdüz, necə olsa, morfoloji yolla yaranmış sifət sayılır bizdə. Deməli, bununla bağlı bu qədər bir şey də qeyd edək ki, sifət isimləşərkən dərəcə əlamətini saxlayır. Necə? Məsələn, ən sarılarını, məsələn, deyirsən ki, limonların ən sarılarını. Burada çoxaltma dərəcəsini dərəcə anlayışı saxlayır, amma isimləşir. Yəni, sifət isimləşərkən dərəcə anlayışını saxlayır. Bir şey də qeyd edeyim, sonda yetkin olaraq. Bu dərəcəyə bağlı olmayan bir şeydir əslində, amma deməkdə hazırdır, qısa bir şeydir. Eyni sözün təkrarı ilə yazılan, yaranan sifətlərdən sonra gələn isimlər cəmdə olur. Necə? Topa, topa, buludlar. Bulud yox, buludlar. Eyni sözün təkrarı yaranmış mürəkkəb sifətlərdən sonra gələn isimlər cəmdə olur. Şirin, şirin nağıllar. İstisna olarak yığın sözü var. Yığın odun. Bundan sonra gələsini təkdə yazılır. Belə, bu qədər sizlər dərslərimizdən yararlanırsınızsa, kanalımızı izləyib abunə ola bilərsiniz.